Neçevir şəhərində dünən axşam saatlarında Qızıl mağazasının sahibi Azər Müzəffərova məxsus içərisində 150 min manatlıq qızıl zinət əşyaları ilə birgə qaçılmış VAZ-2107 markalı avtomobil Yevlax rayon ərazisində tapılıb. Bu çöldə də baxdım sağıma soluma, hər tərəfə baxdım ki, heç kim yoxdur. Yəni bu həmişə kimi. O şəxs kim idisə, o şkaf var, o şkafın arxasında gizlənmiş olubdur. Mən onu görməmişəm. Mən mağazanın qapısının zamoğunu bağlayanda hiss elədim ki, maşının qapısı açıldı, örtüldü. Baxdım ki, ucu maşın yoxdur, maşını sürüb çıxmışdı. Maşının dalından getdim, sonra taksi ilə arxasınca getdik, maşını çata bilmədik. Elə də mallarımı apardılar, maşınımla bir yerdə. Nə qədər ziyan dəyir təxminən? Mənə dəymiş ziyan 200 min manatdan yuxarıdır, 200-250 min manatlıq maldır. Oğurlananlardan brilliant üzükləri olubdur, nişan üzükləri çox olubdur. Seplər çox olubdur, ağır çəkili seplər olubdur. Kardinal deyilən seplər, tros seplər, başqa-başqa seplər. Məlumata görə avtomobil rayonun Havarlı kəndi yaxınlığında aşkar edilib. Avtomobildə olan qızıl zinət əşyaları yoxa çıxıb. İlkin ehtimallara görə avtomobili qaçıran şəxs və ya şəxslər qızıl zinət əşyalarını götürüb qaçıblar. Faktla bağlı araşdırmalara başlanılıb. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səstəvi, Mingəçevir.